Prezident Azərbaycan xalqına müraciət edib. Azad edilmiş torpaqlarda son günlərdə və müharibədən sonra əfsuslar olsun ki, bədbəxt hadisələr baş verir. Mən Azərbaycan vətəndaşlarına müraciət etmək istəyirəm. Onlardan xahiş edirəm ki, azad olunmuş torpaqlara icazəsiz, qanunsuz getməsinlər. Bu sözləri Prezident İlham Əliyev Vüqar Süleymanovu Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin İdarə heyətinin sədri vəzifəsinə təyin olunması ilə əlaqədar video formatda qəbul edilən zaman deyib. Mən insanların bu addımlarını bir tərəfdən başa düşürəm. Onlar uzun illər vətən həsrəti ilə yaşamışlar, hər bir keçmiş məcburi köçkün tezliklə öz torpağına, doğma kəndinə qayıtmaq istəyir. Ancaq xahiş edirəm ki, gözləsinlər. Bir qədər gözləsinlər ki, minalardan təmizləmə işləri başa çatsın. Çünki bu, böyük təhlükədir. Həm piyadalara, həm avtomobillərə böyük təhlükədir. Müharibədən sonra bir neçə belə bədbəxt hadisə baş verib. İnsanlar həlak olub, yaralanıb. Eyni zamanda postlarda dayanan əməkdaşlar da nəzarət işlərini daha ciddi əməl etməlidirlər. Azad edilmiş torpaqlara qanunsuz icazəsiz gedişə artıq son qoyulmalıdır.